Can Güdənə Aytən Sonsuzluq Mərkəzinin sponsorluğu ilə baxırsınız. Aytən Sonsuzluq Mərkəzində sonsuzluq, ekstrakorporal müayinə, kişi sonsuzluğu, mikrotesə, pre-implantation genetik kimi xidmətlər mümkündür. Tibb üzrə fəlsəfə doktoru, uzman doktor, cərrah mamaginekoloq Aytən Səfərova topladığı zəngin təcrübəni sizlərlə bölüşməkdə məmnunluq duyacaq. Bu arada söyləyim ki, Aytən Sonsuzluq Mərkəzində Ramazana özəl olaraq ekstra korporal müayinəyə xüsusi endirim kampaniyası elan edilir. İndi əməliyyatın qiyməti cəmi 2500 AZN-dir. Mən Aysel Bəşirova, 30 yaşım var. Aytən xanım sayəsində övlad sahibi oldum. Səidə Mirzəyeva, 14 ildir evladım olmurdu. Aytən xanıma sonsuz minnətdarlığımı bildirirəm. Gülnarə Allahverdiyeva, 32 yaşım var. 7 il sonra qızıma qovuşdum Aytən xanımın sayəsində. Aytən İsmailova, 30 yaşım var. 6 ildən sonra Aytən xanım sayəsində 2 övladlara sahib olmuşam. Axundzadə Rəfiqə, 35 yaşım var. Aytən xanımın sayəsində 4 il sonra qızıma qovuşdum. Məmmədzadə Aytən. Aytən xanım sayəsində 3 ildən sonra uşağımı qucağıma aldım. Aytən xanım sayəsində evimizə xoşbəxtlik gəldi. Yəni övlad sevincini biz yaşadıq. Çox rahat bir hamiləliyi keçirmişəm. Amma ki ümidimi kəsmədim. Kim o qapıya keçsə, yəni əli boş qayıtmazlar. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Can Güdənə diyetoloq-terapevt Ləman Süleymanovanın sponsorluğu ilə baxırsınız. Almaniyada təkmilləşmiş diyetoloq-terapevt Ləman Süleymanova 2011-ci ildən etibarən Azərbaycanda dietologiya elminin inkişafında qidaların kimyası və ölkəmizdə yeganə olan qida kimyagərlığı sayəsində səmərəli fəaliyyət göstərir. O, insulin dirəncinin dərman terapiyasız müalicəsini də uğurla həyata keçirir. Uzun illər yığdığınız, çəkilən, rahat bir şəkildə, aç qalmadan, dadlı yeməklərlə, sağlam şəkildə, sağlam yolla arıqlayacaqsınız. 15 gündür cəmi müraciət edib İbrahim. İlk dəfə gəldi nə qədər idi 15 gün bundan öncə? 115 kilo, 200 gram. İndi neçə kiloqramsan? 108 kilo, 8 kilo. İbrahim aç qalmadan arıqlayıb, sağlam şəkildə arıqlayıb, heç bir... Dərmandan, zəhərli dərman, zəhərli kokteyl, zəhərli o yalançı çaylar və s. qətiyyən istifadə etməmişik. Normal yemək yiyərək arıqlanmışıq, bölgəsən arıqlanmışıq və biz 115 kilogramla 75 kilograma düşdük. Nə qədər oldu İmamı İbrahim? 40 kilogram arıqlanmışıq. Görün, nə gözəl nəticədir. Özünüz öz qida rejiminizi, öz həyat fəaliyyətinizə uyğun olaraq uyğunluyorsunuz və rahat bir şəkildə uzun illər gözəl bədəninizi, qamətinizi saxlayırsınız. Ləman Süleymanova rahat proqramları ilə rejiminizi rahatlıqla dəyişə biləcəksiniz və sağlam şəkildə arıqlayacaqsınız. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, Can Güdənin daimi izləyiciləri həftə içi hər gün olduğu kimi bugün də 13:20-də sizlərin görüşünə gəlmişik. Qeyd etmək istərdim ki, Can Güdənə Aytən Sonsuzluq Mərkəzi və diyetoloq-terapevt Ləman Süleymanovanın sponsorluğu ilə baxırsınız. Bugün ilk qonağımızı sizə təqdim edəcəm. Mənim üçün də çox şərəfli bir mövzu, çox çətin bir mövzu haqqında danışırıq. Həqiqətən də hər bir oftalmoloq üçün, hər bir həkim üçün çox qürurludur görkəmli oftalmoloq akademik Zərifə xanım Əliyeva haqqında danışmaq və bugün studiyamızın qonağını sizə təqdim etmək istərdim. Studiyamızın qonağı akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzi Elmi Məlumat, Tədris və Təşkilat Metodik Bölməsinin müdiri, Azərbaycan Oftalmoloqlar Cəmiyyətinin sədr müavini, tibb üzrə fəlsəfə doktoru, həkim oftalmoloq Yazgül xanım Abdiyeva studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Təşəkkür edirəm Günar xanım. Çox sevinirəm, sizinlə studiyamızda ilk görüşümüzdür, amma əminəm ki, yenə də görüşümüz olacaq. Şərəfli bir mövzudur, çünki Zərifə xanım Əliyeva həm gözəl ana, gözəl həyat yoldaşı, görkəmli oftalmoloq və bizlər üçün bir örnəkdir və biz bu yolu şərəflə davam etdirməliyik, bu bizim borcumuzdur. Ümumiyyətlə, nə demək istərdiniz? İlk olaraq Zərifə xanımın fikirləri ilə başlamaq istərdim. Zərifə xanım elm nurdur, göz olmasa nur olmaz. Minlərlə insanın gözünə nur bəxş edən Zərifə xanım Azərbaycan oftalmologiyasında öz töhfəsini vermişdir. Zərifə xanım həm elmi fəaliyyəti, həm ictimai fəaliyyəti və yeni kadr hazırlığı xüsusilə də biz oftalmologlar üçün bir məktəb açıb.
Zərifə xanımın elmi fəaliyyəti ilə bağlı 150-dən çox elmi əsərlərin müəllifi, 12 monoqrafiya, dərslik və dərs vətəadinin, 12 səmərləşdirici təklif və bir ixtiranın banisidir. Zərifə xanım elmi əsərləri hal-hazırda biz oftalmoloqların stolüstü kitabıdır. Və dünyada ilk olaraq erudidiagnostikanın əsasları terapevtik oftalmologiya adlı kitabın həm müəlliflərindən biridir. Zərifə xanım həm gözün ön segmentinə aid, həm arxa segmentinə aid elmi əsərləri hal-hazırda öz aktuallığını qoruyub saxlamışdır. Xüsusilə şəkərli diabetli xəstələrdə, gözün travmaları haqqında, virus infeksiyaları haqqında, herpetik göz xəstəlikləri haqqında və göz almasına aid olan, yəni həm ön segment, həm arxa segmentinə aid olan bütün patologiyalar haqqında çox ətraflı monoqrafiyaların müəllifidir. Zərifə xanım elmi əsərləri ilə yanaşı Zərifə xanımın Yüksək Əqidə adlı kitabı biz oftalmoloqların stolüstü kitabıdır. Zərifə xanım Yüksək Əqidə adlı kitabında qeyd edib ki, Yüksək Əqidə həkimi yüksək vəzifəsidir. Hər bir həkim, həkim-xəstə münasibətlərinə, xüsusilə tibbi deontologiya kitabında qeyd etmişdir ki, həkim-xəstə münasibəti həssas yanaşmaq lazımdır və həkim xəstəni öz doğması hesab etməlidir. Yəni, bu sözləri qeyd edən alim çox böyük ülvi hisslərə malik olan alimdir. Zərifə xanım həyat tərzi xeyriyyəçiliklə, xeyriyyəçilik onun həyat tərzi idi. Xüsusilə Zərifə xanımın həmişə bir deviz kimi bizim yadımızdadır. Bizim Akademik Zərifə Əlvədə Milli Oftalmologiya Mərkəzi muzeyində də orada xüsusi qeyd olunub. Hər bir insan öz dünyasının nağılını yarada bilər. Sadəcə olaraq öz xeyriyyəçiliyi ilə şərə qalib gəlməklə. Zərifə xanımın həyat tərzində onun xeyirxah, müdrik, alicənab, sadə və gözəl bir xanım kimi, ana kimi, ictimai xadim kimi, həkim kimi və dünya şöhrətli alim kimi biz oftalmoloqların həmişə qəlbində yaşayır və yaşayacaq. Çox təşəkkür edirəm və mən sizin iş yerinizdə olduqda, sizinlə görüşdüyümüzdə Stolüstü kitab, Yüksək Əqidə kitabı mən dəfələrlə görmüşəm və hər zaman siz bunlardan bir sitatlar gətirirsiniz. Mən bunun şahidi olmuşam. Milli Oftalmoloji Mərkəz Zərifə xanımın irsini daşıyır da, belə deyək. Yəni, burada keçirilən tədbirlər, yəni, ümumiyyətlə bilirəm, çox böyük, geniş tədbirləriniz var. İstərdim, ilk öncə apardığınız tibbi aksiyalar haqqında məlumat verəsiniz. Bəli, Zərifə xanım irsinə sadiq olaraq Akademik Zərifə Əlvədə Milli Oftalmologiya Mərkəzi yəni mütəmadi olaraq respublika üzrə tibb aksiyaları həyata keçirir. Dəmir yolu olan istiqamətlərdə dəmir yolu səyyar klinikası vasitəsilə, digər yerlərə isə avtomobil səyyar klinikası vasitəsilə bizim Milli Oftalmologiya Mərkəzinin səyyar klinikası fəaliyyət göstərir. Dəmir yolu səyyar klinikasının imkanları daha genişdir. Həm yüksək texnoloji avadanlıqla təhsil olunub və bir gündə 400 xəstə müayinə eləyib 40 əməliyyat etmək mümkündür. Və digər istiqamətlərdə də yenə biz səyyar avtomobil klinika vasitəsilə klinik bütün region üzrə biz müayinələr həyata keçiririk. Hal-hazırda bizim əməkdaşlar Daşkəsən rayonunda Zərifə xanım 100 ilinlə bağlı tibb aksiya həyata keçirir və şəhid və qazi ailələri üçün. Növbəti aksiyamız isə may ayında Ulu Öndərin 100 ilinə həsr olunmuş aksiyada Astara şəhərində keçiriləcək. Və səyyar klinikanın imkanları çox böyükdür. Yəni, səyyar klinika vasitəsilə biz indiyə qədər, 2005-dən bu günə qədər 45 minindən çox müayinələr həyata keçirilib. Bu da artıq xəstələrin Bakıya gəlməyə ehtiyacı olmur. Çünki Akademik Zərifə Əlvədə Milli Oftalmologiya Mərkəzinin Gəncə filialı var, Şəki filialı, Masarlı filialı. Səyyar qatar və səyyar klinika vasitəsilə demək olar ki, Azərbaycanın hər yerini əhatə edərək oftalmoloji yardımın optimallaşdırılması üçün bütün imkanlar əldə edirik. Tibbi aksiyalarda sizlər özünüz də şəxsən iştirak edirsiniz. Və burada müayinə olur və əməliyyatlar icra olunurmu? Yəni, səyyar klinika vasitəsilə bəli, müayinələr həyata keçirir. Ehtiyacı olanlara dəmir yolu səyyar klinikasında biz əməliyyat həyata keçiririk, bizim peşəkar cərrahlar tərəfindən. Və digər avtomobil səyyar klinikası vasitəsilə əgər ehtiyacı varsa da,
onları Gəncə filialına, Şəki və ya hansı regionda daha yaxındır, biz ora istiqamətləndiririk. Əslində bu Gəncə filialının, Şəki filialı, Masallı filialı, yəni mən də özüm şahid olurum, patentlar gəlir, yönləndiririk ora. Yəni çox yaxşı ki, bu filiallar var və patentlər artıq yol məsafə qət etmədən, artıq əlavə məsrəf xərc etmədən öz sağlıqlarına, gözlərinin nuruna qovuşurlar. Bunlara görə də təşəkkür edirik əlbəttə ki sizlərə. Gəncə filialı haqqında biraz məlumat verərdiniz bizə. Gəncə region olaraq bilirsiniz ki, Gəncə Daşkəsən Qazax Tovuz region olaraq ən çox zona üzrə Gəncə filialına gəlirlər. Gəncə filialı istər Gəncə filialı olsun, istər Şəki və Masallı filialı eyni yüksək texnoloji avadanlıqla təsis olunmuşdur və eyni peşəkar cərrahlar fəaliyyət göstərir. Regionu çalışırlar ki, əhatə etsinlər. Ona görə də Azərbaycanda oftalmoloji yardımın optimallaşdırılması üçün, xəstələrin həm profilaktikası, müayinəsi üçün Zərfə xanım adını daşıyan Milli Oftalmologiya Mərkəzi Respublikanın demək olar ki, hər yerini əhatə etməyə çalışırıq. Bizim əməkdaşlar bu yaxından Şəkinin kəndlərinə, Masallının və digər regionların kəndlərinə qədər, ucqar kəndlərə qədər gedib məktəblərdə müayinələr həyata keçirir. Əlbəttə, bu çox böyük zəhmət tələb edir. Buna görə mən həmkarlarıma öz təşəkkürümü bildirirəm. Doğrudan da bu zəhmət və sevgi, yəni peşəni o qədər sevmək olar ki, bax, belə əziyyətləri kəndlərə gedib və bir-bir müayinələr edirsiniz. Yazgül xanım, gəlin keçiriləcək yubiley ilə, 100-cü il dönümü ilə bağlı olaraq keçiriləcək konfrans haqqında qısa bir məlumat verərsiniz. Hal-hazırda Akademik Zərif Əliyevin Milli Oftalmologiya Mərkəzində hazırlıq işləri gedir. Aprel ayının 27-si, 28-si, 29-u tarixində 3 gün beynəlxalq elmi praktik konferans keçiriləcək və bu konferansda Zərfə xanımı sevən, Zərfə xanımın xüsusilə Moskva məktəbini keçən akademiklər də bu tədbirə qoşulacaqlar. Həm Moskvadan, həm Türkiyədən, həm Avstriyadan və digər ölkələrdən dəyərli alimlər bu tədbirdə iştirak edəcəklər. Və xüsusilə onu qeyd etmək istəyərdim ki, Günay xanım, Zərfə xanım haqqında dünya şöhrətli alimlərin fikirlərini eşitmək çox fəxarət hissi verir bizə. Və Zərfə xanım haqqında əgər mən peşəkar bir ədəbiyyatçı olsaydım, onun haqqında povest yazsaydım, onu əvəz olunmaz insan haqqında povest adlandırardım. Bu fikrin müəllifi Profesör Şimilyovadır ki, hansı ki Filatov mükafatına layiq görülmüş profesordur. Eyni zamanda Maşitov, akademik Maşitov, Brovkina və digər alimlər Zərfə xanım haqqında çox dəyərli fikirləri var. Profesor Şulpina deyir, Zərfə xanımı biz sevirik, sevmişik və sevəcəyik. Və akademik Nestorovun Zərfə xanım haqqında oftalmologiyada o bir nömrəli idi deyirdi. Zərfə xanım haqqında dünya şöhrətli alimlərin bu fikirləri bizə çox qürur vericidir. Yəni, Seri dövründə Seri Elmlər Akademiyasının Averbax mükafatına layiq görülən ilk xanım qadın məhz Azərbaycanlı akademik Zərfə xanım Əliyev olmuşdur. Zərfə xanım həm elmi fəaliyyəti, həm ictimai fəaliyyəti ilə biz oftalmoloqlara xüsusi bir yol açmışdır. Zərfə xanım ən böyük arzusu müasir oftalmoloji mərkəzi yaradılması idi. Onun bu arzusunu Ulu Öndər Heydər Əliyev onu reallaşdıraraq ilkin inşa işləri başlamışdır və bu tikinti işlərini isə sona yetirən məhz cənab prezidentimiz İlham Əliyev olmuşdur. Hal-hazırda Zərfə xanım adını daşıyan Akademik Zərfə Əliyevin Milli Oftalmologiya Mərkəzi çox yüksək inkişaf nöqtəsindədir. Cənab prezidentimiz İlham Əliyevin səhiyyə aid xüsusi diqqət sayəsində Azərbaycan səhiyyəsi yüksək inkişaf edir. Eyni zamanda onlar içərisində oftalmologiya xüsusilə inkişaf edir. Mən çox fəxr hiss ilə deyə bilərəm ki, biz hansı ölkəyə gediriksə, iş yerimizi soruşanda fəxarət hissindən deyirik ki, biz dünya şöhrətli alim, akademik Zərfə xanım adını daşıyan Milli Oftalmologiya Mərkəzinin əməkdaşıyıq. Həm peşə oftalmologiyasının əsasını qoymaqla dünya üzrə bilirsiniz ki, Seri dövründə ən yüksək mükafat, Averbax mükafatına layiq görülməklə yanaşı, eyni zamanda o, lakrimologiyanın əsasını qoydu. Göz yaşı yolları, onun funksiyalarını öyrənərək lakrimologiyanın əsasını qoydu. Zərfə xanım eyni zamanda yüksək əqidə və tibbi deontologiya əsərləri ilə insanlıq məktəbinin
həkim xəstə münasibətinin, insanlıq məktəbinin əsasını qoyaraq, o tək həkimlər üçün deyil, eyni zamanda cəmiyyət üçün insanların bir-birinə yardım göstərməyini, insani münasibət bəsləməyini, sadə və təvazökür olmağını xüsusilə qeyd edirdi. Eyni zamanda Zərfə xanım irsini davam etdirən Milli Oftalmologiya Mərkəzi və Zərfə xanım adını daşıyan Milli Oftalmologiya Mərkəzi artıq dostluq mərkəzinə çevrilib. Bu mərkəzi dostluq mərkəzinə çevirməsinin ən əsası Zərfə xanım adı ilə bağlıdır. Çünki Zərfə xanımı tanıyan dostları həmişə tədbirlərdə, konferanslarda gələrək Moskvadan gələn həkimlər Profkina, Akademik Profkina, Akademik Maşitov və digər alimlər bu dostluq mərkəzinə gələrək Zərfə xanım haqqında öz xatirələrini bölüşürlər. Zərfə xanım həm dostluq mərkəzinin, dostluq məktəbinin əsasını qoyub, həm insanlıq məktəbinin, biz oftalmoloqlar üçün xüsusi o əsasını qoyub. Doğrudan da davam etdirirsiniz, oftalmoloqları birlikdə birləşdirirsiniz, toplantıları vaxtı-vaxtında beynəlxalq edirsiniz, xaricədən qonaqlarımız gəlir və biz doğrudan da fəxr edirik ki, oftalmologiyamız bu qədər çox inkişaf edib, yəni heç bir yerdən, dünyanın heç bir yerindən bizim oftalmologiyamız geri qalmır. Əlbəttə, bunlar da qoyulan irsiyə sadiq olaraq davam etmək və bunu inkişaf etdirməyin bəhrəsidir. Belə bir sual verəcəm. Yəni ki, hər bir oftalmoloqun, cərrahın yetişməsi üçün əlbəttə əl təcrübəsi keçmək lazımdır, bu kurslar lazımdır və mən bilirəm ki, Milli Oftalmoloji Mərkəzdə bunlar var. Bu Vitlav kursları haqqında istərdim ki, məlumat verəsiniz. Günah xanım, bilirsiniz ki, Akademik Zərif Əlvedin Milli Oftalmologiya Mərkəzi həm elmi fəaliyyəti ilə, xüsusilə gənc kadrların hazırlığında xüsusi öz tövbəsini vermişdir. Zərfə xamirsinə sadiq olaraq mərkəzin rəhbəri Profesör Elmar Qasımovun rəhbərliyi ilə gənc kadrların hazırlığına xüsusi önəm verilir. Ona görə də Vitlab kursları fəaliyyət göstərir. Artıq rezidentlərin xaricə getməyə ehtiyac qalmır və Vitlab kursları da bu gənc oftalmoloqların təkmilləşməsində öz tövbəsini verir. Akademik Zərif Əlvedin Milli Oftalmologiya Mərkəzinin həm mərkəz, həm Gəncə filialı, həm Şəki, Masallı filialı və bütün filiallar yüksək texnoloji avadanlıqla təsis olunub, peşəkar kadrlar fəaliyyət göstərir. Mütəmadə olaraq biz həm Zərfə xanımın 28 aprel biz hər il Elmar Qasımovun, Profesör Elmar Qasımovun rəhbərliyi ilə böyük beynəlxalq elmi konferans keçiririk. Bu il 100 illiyə düşür. Bunu da sevinç hissi ilə yaşayırıq. Həm sevincliyik, həm də çox həyəcanlıyıq. Çünki bizim mərkəz ev sahibliyi edir. Və eyni zamanda ən əsas regional konferanslar keçirilir zona üzrə. Demək olar ki, həm Naxçıvan, Cənub zonasından tutmuş Gəncə, Daşkəsən, Qazaq iqtisadi zon üzrə də böyük elmi konferanslar, retinoloqların konferansı keçirilir və burada ən əsas məqsəd region həkimlərinin inkişafına dəstək olmaq, region inkişafı üçün xüsusi bu öz tövbəsini verir. Azərbaycan Oftalmoloqları Cəmiyyətinin sədri, tibb elmlər doktoru Profesör Elmar Qasımov bu irsi davam etdirərək komanda şəklində biz həkimləri birlikdə, biz birlikdə güclüyük devizi altında demək olar ki, həm elmi fəaliyyəti ilə, həm bir-birinə dəstək və gənc kadrların yetişməsi baxımından xüsusilə önəm kəsb edir. Və bir məsələni də qeyd etmək istərdim ki, hal-hazırda Azərbaycan Oftalmoloqlar Cəmiyyəti eyni zamanda digər oftalmoloqlar cəmiyyəti, başqa ölkələrin oftalmoloqlar cəmiyyəti ilə birlikdə əməkdaşlıq edir. Bu yaxınlarda bizdə Azərbaycan Oftalmoloqlar Cəmiyyəti ilə birlikdə Türk Cümhuriyyəti Oftalmoloqlar Dərnəyinin birgə konferansı da keçirilib və fəxarət hissi ilə deyə bilərəm ki, artıq bizim ölkə alimləri beynəlxalq konferanslarda öz praktik həm bölüşür, həm elmi çıxışlar edir və artıq Azərbaycan oftalmologiyası dünya səviyyəsindədir. Mən deyərdim ki, hal-hazırda Azərbaycan oftalmologiyasının bu yüksək inkişafı, istər səyyar klinika, səyyar qatar vasitəsilə, mərkəz və filiallar Azərbaycanda oftalmologiyanın inkişafı üçün xüsusi öz tövbəsini vermişdir. Buna görə biz səhiyyə xüsusi diqqət aldığına görə cənab prezidentimizə təşəkkür edirik və bu işi davam etdirən
Zərifə xanım adını daşıyan Milli Oftalmologiya Mərkəzində çalışan bütün həmkarlarımız və mərkəzin rəhbəri Profesor Elmar Qasımova xüsusilə bizə bu yol açdığına görə təşəkkür edirik ki, biz bu missiyanı yerinə yetirməyə çalışırıq. Mən də sizlərə təşəkkür edirəm ki, studiyamıza gəldiniz. Həqiqətən yaradılan şərait, biz oftalmologlar üçün yaradılan şərait üçün təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, bir daha qeyd edim studiyamızın qonağı. Azərbaycan Oftalmologlar Cəmiyyətinin sədri müavini Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin Elmi Məlumat, Tədris və Təşkilatı Metodik Bölməsinin müdiri, tibb üzrə fəlsəfə doktoru, həkim oftalmolog Yazgül doktor Abdiyeva idi. Can Güdən isə davam edir. Verilişin sponsoru Ayten Sonsuzluq Mərkəzi. Sponsor, diyetoloq, terapevt Ləman Süleymanova.